الله أعبد مخلصا له ديني. Deməli, bax, qardaş soruşur ki, İsrafil əleyhissalam, yəni sura üfürəcək yoxsa yox. Bu barədə yəni ixtilaf var. Açıq-aşkar bir dəlil yoxdur. Açıq konkret bir dəlil yoxdur ki, İsrafil əleyhissalam sura üfürəcək. Amma yəni cümhur alimlər o görüşdədirlər ki, İsrafil üfürəcək. Və yəni dəlillərin Quran və sünnə dəlillərinin ləvazimləri, yəni gərəkdirdiyi şeylər ona dəlildir ki, yəni həqiqətən də İsrafil əleyhissalam sura üfürəcək. Dəlillərdən bir dənədir, yəni ləzim dəlillərindən. O gecə namazında duranda Peyğəmbər sallallahu əleyhi və səlləmin namazı haqqında zövcələrinə soruşurlar ki, Allah Rəsulü sallallahu əleyhi və səlləm gecə namazında duranda nəyinə açardı namazını? Yəni Allah Akbar deyin, yəni deyir ki, bu dua ilə başlayalım. Allah Akbar, sonra deyirsən ki, Allahümə Rabbə Cibriyilə və Mikailə və İsrafilə Fatirə Səməvət və Ərd Rabbə Kulüşeyim və Məlikə. Yəni, axıra kimi dua. Deməli, orada fikir ver nədir? Allahümə Rabbə Cibriyil və Mikail və İsrafil. Üç dənə mələyin adına. Deyir, nəyə görə imeni, yəni xüsusən bu mələklərin adı çəkilib orada. Ona görə ki, deyir, bunlar üçü də həyat mələkləridir. Cəbrail vəhiy mələyi. Vəhiy ilə həyat gətirir. Əvə mən kənə meytən fə əhyəynəhu. O kəs ki, meyt idi, biz Quranla onu diriltdik, yəni vəhiy ilə. Vəhiy ilə diriltdik, yəni vəhiy həyatdır. Qəlblərin həyatıdır. Əsl həyat da budur. Bəli. Mikail nəbətət, yəni bitkiləri bitirən, həyat verən, yəni mələkdir. Görsən, həyatdır o da. İsrafil nədir? Sura üfürülüb, insanlar bayılandan sonra təzədən üfürülüb dirildəndir. Nuşur. Nuşur, yəni görsən, həmin həyatda İsrafil əleyhissalam, yəni bu da ona dəlildir ki, İsrafil əleyhissalam yəni üfürəcək, yəni o dəlillərdən biridir, yəni. Ehtimal var, bəli. Ona görə bu dua, gecə namazında bunun münasibəti nədir? Yəni, ey həyat verən Rəbbim, qəlbin həyatı, vəhiy həyatı, canın, bədənin həyatı, yəni cəsədlərin həyatını verən və həmçinin öləndən sonra da bizi dirildən Rəbbimiz, yəni Fatirə Səməvat və Ard, yəni göyləri və yeri yaradan, Alimul Qeybi və Şəhədə, yəni gizlində və aşkarda olanı bilən, deyir ki, ihdini li maxtulifə fihim yəl haqq. İnsanların ixtilafa düşdükləri şeylər barəsində məni haqqa yönət. İnnəkə təhdi mən təşəə ilə sıratı müstəqim. Sən istədiyini sıratı müstəqimə yönəldirsən. Yəni, fikir ver necə duadır. Yəni, ona görə, bu dua yəni, ona görə gəlib ki, yəni, gecə namazda duranda Allah Rəsulü sallallahu aleyhi ve sellem sabitçilik özü istəyirdi və ümmətinə də öyrədirdi. Deyir ki, yəni, siz də belə eləyin. Yəni. Allah bizi sabit eləsin.